Salam hörmətli tamaşaçılar. Kanal 13 internet televiziyasının efirində gizli məqamlar verişi növbəti buraxılışı efirdədir. Bugün sizinlə mədən sənayesində şəffaflıq məsələsini müzakirə edəcəyik. Studiyamızın qonağını təqdim etmək istəyirəm sizə. Studiyamızın bugünkü qonağı İqtisadi Təşəbbüslər Yardım Mərkəzinin sədri, Mədən sənayesində şəffaflıq təşəbbüsü QHT koalisiyasının şura üzvü və eyni zamanda çox tərəfli qrupu iqtisadçı ekspert Azər Mehdiyevdir. Azər müəllim, xoş gəlmişsiniz. Təşəkkür edirəm dəvətinizi qəbul etdiyinizə görə. Azər müəllim, ilk öncə ondan başlayaq ki, məlumdur ki, yaxın tarixdə, bir həftə təxminən bundan əvvəl, Perunun paytaxtı Lima şəhərində, deməli, mədən sənayesində şəffaflıq təşəbbüsünün 7-ci qlobal konferansı keçirildi və siz orada koalisiyanın, belə deyək də, rəsmi təmsilçisi kimi Azərbaycanı vətəndaş cəmiyyətini təmsil etmisiniz. Ümumiyyətlə, konferansın gedişi haqqında nələri demək olar? Yəni, Həqiqətən, fevralın 24-25-də Perunun paytaxtı Lima şəhərində Beynəlxalq Mədən Sənayesində Şəffaflıq Təşəbbüsünün 7-ci konferansı keçirildi. Adətən bu tədbirlərdə vətəndaş cəmiyyəti təmsilçilərini əhatə edən, koalisiyaları əhatə edən ödədiyini açıqla asambleyasında, Beynəlxalq Koalisiyalar Şəbəkəsində özünün belə deyək ki, baş ansambleyasını keçirir, yəni orada toplantılarını keçirir. Yəni ayın 23-24-də ödədini açıqla koalisiyalar şəbəkəsinin belə deyək ki, ümumi yığıncağı idi. 24-25-də isə belə deyək ki, növbəti yay sayının konferansı həyata keçirildi. Çox önəmli tədbirlər idi və bu tədbirlərdə ödədini açıqla şəbəkəsinin belə deyək ki, ümumi yığıncağında bu şəbəkənin növbəti illər üçün strategiyası qəbul olundu. Ümumiyyətlə, deyək bunların bağlılığı nədən ibarətdir? Bilirik ki, mədən sənayesində şəffaflıq təşəbbüsü üç tərəfli bir prosesdir. Yəni, burada hökumətlər, şirkətlər və vətəndaş cəmiyyətləri təmsil olunur. Ümumiyyətlə, bu təşəbbüsdən əvvəl açıqla təşəbbüsü meydana gəlib, bu vətəndaş cəmiyyətlərini birləşdirir və beynəlxalq səviyyədə bu üç tərəfli prosesdə əsasən vətəndaş cəmiyyətinin təmsilçiləri koalisiya şəklində ödədin açıqlı koalisiya tərəfindən belə deyək tənzimlənir, əlaqələndirilir və bunlar tərəfindən belə deyək ki, idarə olunur. Yəni bu baxımdan bu tədbirlərin üst üstə düşməsi yanaşı olmaz. Hər zaman beynəlxalq konfranslar zamanı olur. Və eyni zamanda bu tədbirlərdə vətəndaş cəmiyyətləri özlərinin strategiyalarını uyğunlaşdırırlar ki, gələcəkdə bu istiqamətdə hansı işlər həyata keçirilsin. Burada da deməli əvvəlki günlər həm müzakirələr oldu. Deməli mədən sənayesində şəffaflıq təşəbbüsünün ən müxtəlif məsələlərini əhatə edən çox tərəfli qrupların fəaliyyəti, benefisiar sahiblik məsələsində, xammal ticarəti sahəsində və belə deyək standartın tələblərinə uyğun olaraq hesabatda əksini tapmalı olan və vətəndaş cəmiyyəti fəaliyyətini əlaqələndirən müxtəlif məsələlər üzrə həm ümumi həm də panel müzakirələri oldu. Ödədini açıqla şəbəkəsinin fəaliyyətinin gələcək təşkili prinsiplərinə bağlı müəyyən strateji məsələlər vardı, səs vermə oldu, orada qərarlar qəbul olundu, regional əlaqələndiricilər təsdiq olundu, seçildi. Ancaq əsas proseslər təbii ki, belə deyək ki, beynəlxalq konfransla bağlı idi. Bu çox önəmli bir prosesdir. Deyək ki, burada Azərbaycanın həm vətəndaş cəmiyyətinin təmsilçiləri var idi. Bu, rəsmi olaraq koalisiyadan seçilən mən və siz orada iştirak eləmişdik. Ancaq bundan əlavə koalisiyanın, Azərbaycanda KT koalisiyanın istənilən üzvü əgər maliyyə tapa bilirdisə, bu prosesə qatıla bilirdi və bu tərəfdən Azərbaycandan da əlavə üzvlər olaraq, məsələn, Vətəndaşların Əmək Hüquqlarının Müdafiə Liqasının rəhbəri Sahib Məmmədov çıxış eləmişdi. Avroatlantik Gənclər Təşkilatından Zaur Əkbər çıxış eləmişdi. Azad İqtisadiyyatda Yardım İctimai Birliyinin rəhbəri Zöhrab İsmail Amerikada tədqiqatlarda da oradan gəlib bu prosesə qoşulmuşdu. Və nəhayət, Beynəlxalq İdarə Heyətinin üzvü olaraq Quba Divadoğlu da bu tədbirlərə qatılırdı və bu tədbirlərdə iştirak eləmişdi. Hökumət tərəfindən isə Azərbaycanda Hökumət Komissiyasının sədri Şahmar Mövsümov bu tədbirə qatılmışdı. Hökumət komissiyasının nəzdində olan, belə deyək ki, çox tərəfli qrupun katibliyinin işçiləri oradaydı. Dövlət Neft Şirkətinin təmsilçisi Kəmran Mahmudov bu tədbirə qatılmışdı. Yəni, Azərbaycan da böyük bir tərkiblə qatılmışdı. Konfransla yanaşı, təbii ki, burada həmin üzv ölkələrin hər birində mədən sənayesində şəffaflıq təşəbbüsü prosesi necə getdiyini əks elətdirən
sərgi açılmışdı. Bəli. Azərbaycan da özünə məxsus pavilyonu var idi və digər ölkələrlə yanaşı Azərbaycan pavilyonuna da kifayətlər böyük maraq göstərilirdi. İki günlük bu tədbir konferans həm Mədəni Sənaye Şəffaflıq Təşəbbüsünün köhnə idarə heyətinin vaxtlı müddətini bir aşağı çatması, yeni idarə heyətinin fəaliyyətə başlaması ilə özünü göstərirdi. Həm burada plenar iclaslarda köhnə idarə heyətinin hesabatı dinlənildi. Ondan sonra yeni idarə heyəti öz müəyyən bir sıra qərarlar qəbul elədi. Həm də Mədəni Sənaye Şəffaflıq Təşəbbüsünü əhatə edən proseslər üzrə ən mühüm problemlər üzrə çox saylı müzakirələr oldu, maraqlı müzakirələr getdi. Onlarla bağlı belə deyək, fikir mübadiləsi oldu və MSŞT prosesinin inkişafı istiqamətləri müzakirə olundu. Azər müəllim, belə başa düşmək əsas məsələ onda oldu ki, yəni təbii ki, orada idarə heyətinin yeni üzvlər seçkiləri keçirildi, müəyyən dediyiniz kimi ödədiyin açıqlarda müəyyən strategiyalar qəbul oldu və paralel olaraq eyni zamanda şəffaflıq məsələsində yeni standartlar qəbul olundu. O bu yeni standartlar ümumiyyətlə əsasən ümumiyyətlə biraz yəni kifayət qədər hesab eləmək cəmiyyətdə məlumat həm standartlar barəsində ümumiyyətlə həm də yeni standartların yeni tələbləri barədə biraz məlumat verərdiniz. Əslində yeni standart deməyək, əslində ümumiyyətlə Mədəni Sənaye Şəffaflıq Təşəbbüsünün standartı olaraq yeni standart deyəndə biz 2013-cü ildə qəbul olunmuş, siz neydə qəbul olunmuş standartı başa düşürük. İndiki halda həmin standarta bir sıra dəyişikliklər olunub, əlavələr olunub və standart daha təkmil bir formaya gətirilib. Qeyd edək ki, bu standartın, belə deyək ki, indiki redaksiyanın qəbul olunması Beynəlxalq İdarə Heyətinin ötən Beynəlxalq İdarə Heyətinin sonuncu iclasında qərar alınıbdır və həmin iclasda həm də Dominikan Respublikası və Almaniya Beynəlxalq Şəffaflıq Təşəbbüsü prosesinə qəbul olunubdur və bununla da ölkələrin sayı 51-ə çatıb. Standartdan bağlı nə dəyişik var? Aydın məsələdir ki, 2013-cü ilində qəbul olunmuş MSŞT standartı ümumiyyətlə bu prosesi yeni bir mərhələyə qədəm qoyması təmin eləmişdi. Çünki həmin standartda artıq həm ölkə daxilində bu prosesin gedişi ilə bağlı tələblər var idi. Hesabatlılıq, hesabatın məzmunu ilə bağlı artıq bilirdi ki, hesabat iki mühüm hissədən ibarət idi. Kontekstual məlumatlar hissəsi və eyni zamanda tutuşdurulan məlumatlar hissəsi. Və ölkələrdə validasiya prosesinin gedişi, ölkənin hesabat vermə prinsipləri çox belə deyək ki, detallı olaraq burada öz əksini tapmışdı. Ancaq ötən dövr ərzində iki illik təcrübə göstərdi ki, həmin o standartda olan tələblərdə bir sistemsizlik var. Məlumatların bölgüsündə qeyri-müəyyənliklər var və bu sistemsizlik aradan qaldırılıb. Həm çox tərəfli qrupa olan yəni tələblər, yeni standartlar bu sistemsizlik bəlbəli, yeni redaksiyada artıq bu məlumatlar çox yeni sistemli halda işlənilib. Hətta belə deyək ki, ümumiyyətlə bu prosesdə resursların idarə edilməsi institutunun hazırladığı bir xartiya var, 12 prinsiplik və o prinsiplərə təqribən uyğunlaşma var və eyni zamanda hasilat sənayesində dəyər zənciri deyilən bir element var. O dəyər zəncirinin yaradılması ardıcıllığına əməl olunmaqla bütün məlumatların bir düzülüşü var. Yəni, hasilat prosesi, lisenziyalar necə verilir, kimlərə verilir, hansı şərtlərlə verilir, müqavilələr necə bağlanılır, hasilat nə qədər xammal hasil olunur, necə bunu hökumətlə şirkətlər arasında münasibətlər necə qurulur, satış prosesi necə həyata keçirilir, gəlirlər necə daxil olur, hökumət hansı ödənişlər mövcuddur və hökumət nə bu vəsaitləri necə xərcləyir. Necə xərcləyir, bəli. Yəni, xammalın hasil olunmasından, hasilatına başlanma prosesindən tutmuş, kəşfiyyatına hətta başlanma prosesindən tutmuş, gəlirlərin xərclənməsinə qədər əhatə edən bütün prosesi əhatə edən məlumatlar toplusu artıq hesabatda öz əksini tapmalıdır. Bunlar ciddi şəkildə sistemləşdirilib, tələblər yenilənib, belə deyək ki, məzmun yenidən işlənilib. Bu yeni redaksiyada çox tərəfli qrupa qarşı tələblər gücləndirilib, çox tərəfli qrupun iş fəaliyyətini qurması, onun iş planına olan tələblər, onun tərkibi, onun iclaslarının keçirilməsinə qarşı tələblər gücləndirilib. Azərbaycan yəni, üzr istəyirəm, ümumiyyətlə bir söz deyim. Tələblər çoxalır, belə başa düşür, təbii ki, yəni siz nədən başlayaraq üzr istəyirəm, yəni tələblər getdikcə təkmilləşir. Sizcə praktikada necə, bunun həyata keçirilməsi reallaşır yoxsa çətinləşir əslində? Elə yeni standart mahiyyətində doğan ondan ibarətdir ki, orada yazılır ki, artıq MHD standartı sadəcə bir hesabat olmalı deyil. MHD hesabat yalnız hesabat xətrinə hesabat məlumatlar toplusu olmalı deyil. Belə deyək ki, hesabat geniş ictimaiyyətin, ekspertlərin məlumat əldə edə biləcəyi bir mənbə olmalıdır. Oradakı məlumatlar hamı tərəfindən anlaşılan, başa düşülən formada olmalıdır və ən önəmlisi MHT standartında
mövcud sahənin təkmilləşdirilməsi ilə bağlı hökumətə təkliflər olmalıdır. Yəni, yalnız məlumatlar toplusu deyil, artıq islahatlar təklifi olmalıdır. Və bu da çox ciddi bir məqamdır. Hətta mən sizə deyim ki, yeni standartın ən mühüm tələblərindən biri ondan ibarətdir ki, burada 2020-ci ildən benefisiar sahiblik məsələsinin artıq tələb kimi qoyulması, yəni artıq hesabatda açıqlanması məsələsi gündəmə gəlir. Bu mahiyyətlə nə dayanır? Bax, bu benefisiar sahiblik deyəndə bir iqtisadçı kimi deyəndə nə dayanır və Azərbaycan necə özünü göstərəcək bu? Mən sizə deyim ki, son konfransda, beynəlxalq konfransın ən maraqlı müzakirə panellərindən biri ilə benefisiar sahibliklə məsələsidir. Onun detalları, o ayrı-ayrı ölkələrin təcrübəsi. Elə yeri gəlmişkən deyim, 2017-ci ildən bütün ölkələr yol planı cizməlidirlər. Ki 2020-ci ilə qədər hansı işlər həyata keçirilməlidir ki, bu benefisiar sahiblik məsələsi açıqlansın. Benefisiar sahiblik məsələsi nədir sualı? Bu, mahiyyət ondan ibarətdir ki, hasilat sənayesində bu və ya digər formada məşğul şirkətlərin kimlərə məxsus olması son şəxsə qədər açıqlanmalıdır. Yəni, hər hansı bir şirkəti yaradan hüquqi şəxs deyil, onun arxasında dayanan son fiziki şəxsin kim olması bəlli olmalıdır. Konkret şəxsdən söhbət. Bəli, yəni, bu fəaliyyəti bu şirkətin arxasından faydalanan kimdir? Yəni, bunu da nəyə xidmət edir? Heç kəsə sirr deyil ki, hasilat sənayesi ölkələrin böyük əksəriyyətində hasilat sənayesindən əldə olunan gəlirlərin səmərəsiz xərclənməsi və ya mənimsənilməsi halları var. Burada da fəaliyyət göstərən şirkətlərin kimə məxsusluğu bir çox hallarda bilinmir və bu baxımdan həmin ölkələrdə, xarici ölkələrdə zaman-zaman mətbuatda həmin şirkətlərin mövcud hakimiyyətlərin hökumətlərdə təmsil olunan məmurlara məxsus olması haqqında fikirlər səslənir və bu da maraqlar konfliktinə gətirib çıxaran bir məsələdir. Yəni bu baxımdan artıq məsələ belə qoyulur ki, benefisiar hasilat sənayesi sektorundan gəlir əldə olması ilə məşğul bu və ya digər formada əlaqəli bütün şirkətlərin kimə məxsusluğu açıqlanmalıdır hesabatda. Görsənməlidir ki, bu şirkətlər nə dərəcədə hökumət məmurlarına, hökumətdə təmsil olunanlara bu və ya digər formada əlaqəsi var. Çünki bu korrupsiya maraqları da olan, korrupsiya riskləri doğuran bir məsələdir. Azərbaycan bu ondan yaranmır ki, adətən görürsünüz ki, yəni MHŞT təcrübəsində daha çox görürsünüz ki, şirkətlər daha çox hökumətin yanında olurlar müstəqil. Yəni bu elə indiyəcən də MHŞT prosesində ən çox tənqid olunan məsələlərdən biri odur ki, burada sadəcə olaraq informasiyanın tutuşdurulması var, ancaq bu məlumatların, bu gəlirlərin kimin cibinə getməsi, bu müqavilələrin necə bağlanması ilə bağlı məlumatlar yoxdur. Artıq bu proses yeni bir mərhələyə qədəm qoyur. Hətta mən sizə deyim, bu beynəlxalq konfransın belə deyək, iclaslarında, xüsusən plenar iclaslarında ən çox səslənən və ötürülən mesajlardan biri ondan ibarət idi ki, artıq şəffaflıq məsələsi ölkələrin daxili işi olmayacaq. Necə ki, indiyəcən deyirdilər ki, insan hüquqları məsələsi hökumətlərin daxili işi ola bilməz, ölkə daxili məsələ ola bilməz. Artıq şəffaflıq məsələsini beynəlxalq bir problem səviyyəsində qaldırırlar. Çünki hesab edirlər ki, hansı hökumətlərdə, hansı haralardakı şəffaflıq yoxdur, maliyyə axınlarında şəffaflıq təmin olunmur. Oralarda korrupsiya ilə yanaşı həm də terrorçuluğa və terrorçuluq əməllərinin dəstəkləməsinə meyil var. Yəni bu baxımdan artıq beynəlxalq səviyyədə şəffaflıq məsələsi yeni bir müstəviyyə çıxır və bu konfrans da həmin mesajı ötürürdü. Bu yeni standartlar da təqribən ona xidmət edən və ona aparan bir elementdən ibarətdir. Çox sağ olun Azər müəllim. Bizim üçün təbii ki, Azərbaycan üçün çox önəmli bir məsələ var təbii ki. Siz dediniz ki, standartlarda dəyişiklik var. Validasiya prosesinə belə deyim də yeni baxış formalaşıb artıq daha belə başım təkmilləşdirilmiş formada və yəqin ki, bu yeni təkmilləşdirmə həm də daha ciddi tələblər irəli qoyur və Azərbaycan üçün çox həssas dönəmdir. Siz də bilirsiniz yəni ki, Azərbaycanın bir il bundan əvvəl status aşağı salınıbdı. Yəni üzvlükdən namizədliyə yenidirilibdi və yaxın bir neçə ay ərzində artıq Azərbaycanı yenidən belə deyim də yenidən o müzakirəyə çıxarılması gözlənilir. Üzvlüyə qaytarılması və yaxud olduğu kimi qalması və yaxud ümumiyyətlə delist edilməsi məsələsi. Ümumiyyətlə nə gözlənilir Azərbaycanla bağlı və biz orada yəni şahid olduq ki, həm də Azərbaycan nümayəndə heyətinə xüsusi görüş keçirildi. Görüş barəsində ümumiyyətlə Azərbaycan nə gözləyir yaxın dövrdə? Əvvəl onu deyim ki, yeni standartlarda təkmilləşmə aparılan məsələlərdən biri də vətəndaş cəmiyyətinin bu prosesdə iştirakıdır. Əvvəllər əgər bu standartda bu məsələ ümumi hər bir tərəfin tam belə deyək ki, orada hər tərəfli iştirakı nəzərdə tutulursa, yeni standartın tələbində hər bir tərəf ayrıca bu məsələ qoyulur. Hər bir tərəfə bu prosesdə iştirakı ilə bağlı tələblər və şəraitlər məsələsi qoyulur. Ancaq xüsusilə geniş qoyulur vətəndaş cəmiyyətinin bu prosesdə iştirakı məsələsi. Daha da genişləndirilib. Hətta bu standartla yanaşı orada olan vətəndaş cəmiyyəti protokolu deyilən protokol var. O təkmilləşdirilib.
2015-ci ildə yeni bir variant qəbul olunur və daha təkmilləşdirilmiş formada tətbiq olunur. Yəni, ümumiyyətlə, bu proses vətəndaş cəmiyyətinin çox geniş, heç bir maniyəsiz iştirakı ilə təmin olunması tələb olunur hökumətlərdən və hökumətlərin üzərinə qoyulur ki, hökumətlər bunu təmin etməyə borçludurlar. Azərbaycanla bağlı özünüz bilirik ki, keçən il Azərbaycanda validasiya prosesi həyata keçirilmişdi. Ötən ilin elə bu yanvar-fevral aylarında və onun əsasında da Azərbaycandakı vətəndaş cəmiyyətinin durumu əsas gətirilərək daha çox Azərbaycanın bir il müddətinə statusun dayandırılması qərarı alınmışdı ki, Azərbaycan bu il bir il müddətində vətəndaş cəmiyyətinin üzləşdiyi problemləri aradan qaldırmalı idi. Bununla bağlı çox tərəfli qrupda da, yəni siz də şahidsiniz, uzun müddət müzakirələr gedir. Hətta Beynəlxalq İdarə Heyətinin keçmiş sədri Clear Short Bakıda prezidentlə görüşmüşdü. Çox tərəfli qrupda görüşlər keçirilmişdi. Koalisiya şurasında görüşlər keçirilmişdi. Buna bağlı islah edici tədbirlər planı hazırlanıb. O planın həyata keçirilməsi istiqamətləri var. Deməli bu konfrans zamanı Beynəlxalq Katibliyin rəhbərliyi və üzvləri, hətta resursların idarə edilməsi institutunun direktorunun da iştirakı ilə bizim yerli nümayəndə heyətinə belə bir görüş keçirildi ki, vəziyyət nədən ibarətdir. Və tədbirin başlanğıcında dedi ki, bizi texniki məsələlər maraqlandırmır. Biz yalnız vətəndaş cəmiyyət durumunda baş verən dəyişiklər maraqlandırır. Məhsəmin o islahiyyici tədbirlər. Bəli, məhsəmin o islahiyyici tədbirlər proqramında vətəndaş cəmiyyətinin durumunun yaxşılaşdırılması istiqamətində. Təbii ki, orada atılan addımlar haqqında da, ancaq qalan problemlər haqqında da müzakirə olundu. Və müzakirələrin nəticəsində son mesaj ondan ibarət oldu ki, hökumət başa düşməlidir ki, Azərbaycanla bağlı qərar, yəni apreldə bu dəyərləndirmə prosesi aparıldıqdan sonra Azərbaycanla bağlı qərar məhz vətəndaş cəmiyyətindəki durumunda irəliləyişlərə əsasən qəbul olunacaq. Yəni bu baxımdan təbii ki, bizi hələ narahat edən bir məsələdir, çünki vətəndaş cəmiyyətinin durumunun yaxşılaşdırılması istiqamətində müəyyən addımlar atılsa da, biz bunu əhəmiyyətli addımlar hesab eləmirik. Daha ciddi, daha əhəmiyyətli addımların atılmasına ehtiyac var. Və bununla bağlı görünür, həm çox tərəfli qrupda biz müzakirələri genişləndirməliyik, həm də hökumətlə təmaslar gücləndirilməlidir ki, indiki məqamda, yəni Azərbaycan üçün beynəlxalq səviyyədə investisiyaların cəlb olunması, Azərbaycanın beynəlxalq səviyyədə imicinin möhkəmləndirilməsini zəruri olduğu indiki şəraitdə Azərbaycan bu cür beynəlxalq təşəbbüsündən kənarda qalmasın. Yəni, qərarın Azərbaycanın lehinə olması üçün daha ciddi addımların atılmasına ehtiyacı var və biz əminik ki, Azərbaycan hökuməti mədən sənayesinin şəffaflıq təşəbbüsündə qalmaqda maraqlıdır. Bu, bizim ölkəmizin imicinə təsir. Yəni, özdə deyək ki, Azərbaycan MSC sahəsində bir sıra məsələlər üzrə həmişə lider ölkə olub. Ən birinci qoşulan ölkə olub, ən birinci üzv statusu olan ölkə olub, ancaq hesabat verən ölkə olub. Hətta yeni standart əsasında ilk hesabatını hazırlayan ölkələrdən biri olub, ilk validasiyadan keçən ölkələrdən biri olub. Yəni bu baxımdan biz niyə bu sahədə Azərbaycanın belə deyək ki, imicini bərpa eləməyək əvvəllər necə ki bir ölkə olaraq. Yəni bu istiqamətdə ən mühüm addımlar da məhz vətəndaş cəmiyyətinin durumunun yaxşılaşdırılması xüsusilə bu sahədə olan baskıların aradan qaldırılması, maliyyələşmə mexanizmlərinin genişləndirilməsi və qeydiyyələrin sərbəst fəaliyyətində imkanların yaradılmasının genişləndirilməsindən ibarət olmalıdır. Çox sağ olun, Nazir müəllim. Ümumiyyətlə, dediniz, yəni son konfransda iki ölkədə üzv qəbul oldu. Ümumiyyətlə, bu həmin bu prosesin, MŞT prosesinin ümumiyyətlə genişlənməsi ölkədə gələcək üçün nə vəd edir? Yəni, bu yaxşı haldırmı və yaxud bu, yəni, nə dərəcədə? Artıq demək olar ki, bu proses qlobal xarakter alıb. Yəni, indiyə artıq 51 ölkə var, üzv olmaq üçün müraciət edən çoxsaylı ölkələr var. Yəni, artıq Amerika Birləşmiş Ştatları da üzv olmaq üçün müraciət olunub, yaxın vaxtlarda ona da baxılacaq. Həm də deyəsən, bütün regionlar artıq əhatə olunub. Artıq bütün regionlar əhatə olunub, bəli. Və məsələn, bu prosesdə 51 ölkə üzv olmasına baxmayaraq, həmin o qlobal konfransda 80-ə qədər ölkədən 1500-ə qədər iştirakçı iştirak edirdi. Yəni bu baxımdan prosesin genişlənməsi göz önündədir. Hətta belə deyək, artıq müraciət edən ölkələrin sayı da kifayətlər çoxdur. Hətta gözlənilir ki, belə deyək ki, Beynəlxalq İdarə Heyətinin may ayında deyil, artıq sentyabrda keçiriləcək görüşündə Ermənistanın bu prosesə olmaq məsələsi gündəmə gəlibdir. Yəni bu baxımdan artıq demək olar ki, bütün dünya ölkələri bu prosesi maraq göstərir. Həm inkişaf, əvvəllər məsələn bu prosesdə daha çox inkişaf etməkdə olan hasil edici ölkələr maraq göstərirsə, artıq bu prosesdə bütün inkişaf etmək ölkələr də qoşulur və ən maraqlısı odur ki, biz indiyəcən hesab edirdik ki, o ölkələrdə şəffaflıqla məlumat əldə etməklə bağlı problemlər yoxdur.
Ancaq ödədinin açıqla koalisiyasının tədbirlərində iştirakımız zamanı məlum oldu ki, o ölkələrin də vətəndaş cəmiyyətlərinin narazı olduğu məqamlar var. O ölkələrdə də ayrı-ayrı informasiyalara, məlumatlara çıxışda problemlər var. Baxmayaraq ki, onların bu məlumat alma imkanları daha genişdir. Yəni, o baxımdan bayaq dediyim o mesaj ki, artıq şəffaflıq məsələsi qlobal bir problem xarakteri alır və bu məsələ ölkə daxili bir problem olmaqdan kənara çıxır. Bu, məhz özünü MHT-də öz göstərir və bu ayrıca bir proses kimi də götürülmür. Hətta sizə deyim ki, mədən sənayesində şəffaflıq təşəbbüsü başqa bir beynəlxalq təşəbbüs olan açıq hökumət tərəfdaşlığı, partnerluğu təşəbbüsü ilə yanaşı götürüləcək və OGP ilə MHT məsələləri əlaqələndirilir və belə deyək ki, hökumətlər daha çox şəffaflığa, daha çox hesabatlılığa sövq olunur. Ona stimullaşdırılır. Çünki daha şəffaf şəraitdə hökumətlərin xalqdan etimad qazanma imkanları daha böyük olur. Azər müəllim, ümumiyyətlə mən elə sual vermək istəyirdim əslində. Ermənistanın üzvlüyü məsələsi necə gözlənir və yaxud belə deyim də, yəni biz bugün orada Ermənistanın hansısa işğalçı olması, bizim ölkəni yəni işğal etməsi, eyni zamanda paralel olaraq bizim deyək ki, məsələn, ərazilərdə, işğal olunmuş ərazilərdə belə deyim də, yeraltı sərvətlərindən istifadə eləməsi. Yəni bu məsələni biz əsas gətirərək Ermənistanın üzvlüyünə mane ola bilərikmi? Ümumiyyətlə prosesə qoşulmaq imkanına mane ola bilərikmi? Əvvəla ziddiyyətli bir məsələdir. Yəni burada müxtəlif baxışlar ola bilər. Təbii ki, Ermənistan dünyanın tanınmış, belə deyək ki, BMT tərəfindən qəbul edilmiş ölkələrdən biri olaraq onun da bu prosesə qaçmaq haqqı var. Ancaq təbii ki, Azərbaycanın da ərazi bütövlüyü baxımından, öz ərazisində hasilatın həyata keçirməsi baxımından ona etiraz etmək haqqı var və bu hətta belə deyək, artıq bu barədə beynəlxalq katibliyə idarə heyətinə etirazlar da göndərilib. Xatırlayırsınızsa, Daşkənddə keçirilən tədbirdən əvvəl Beynəlxalq İdariyyət Katiblik hətta belə bir məktubla, müraciətlə də qəbul edədi ki, Ermənistanın, Azərbaycanın işğal olunmuş ərazilərindən hər hansı bir hasilat fəaliyyətinin həyata keçirilməsi və yaxud bununla bağlı məlumatlar MHT prosesinə aidiyyatı olmayacaq və qəbul olunmayacaq. Ancaq mən düşünürəm ki, Ermənistanın bu prosesə qəbul olunması əslində Ermənistanın hasilat sənayesində baş verən prosesləri izləmək baxımından bizim üçün sərfəlidir. Yəni, biz doğruna da bunun vasitəsində məlumat əldə etmək imkanına malik ola bilərik ki, bu hasilat Ermənistanda həyata keçirilir, yoxsa Azərbaycanın, belə deyək ki, işğal olunmuş ərazilərində. Və hətta gələcəkdə hər hansı bir Azərbaycanın işğal olunmuş ərazilərdə hasilat proseslərinin həyata keçirilməsi ilə bağlı burada məlumatlar olarsa, bunun beynəlxalq, belə deyək ki, məhkəmələrə müraciət etmək üçün bizə baz ayırda bilər. Ancaq bütün hallarda təbii ki, bu müzakirə olunmalı bir məsələdir və mən belə deyək ki, bugün Ermənistan Dünya Ticarət Təşkilatının üzvüdür. Biz də Dünya Ticarət Təşkilatının üzvü olmaq istəyirik. Bu proseslər bir-birinə mane olmalıdırmı? Yəni, Ermənistanın hansısa birlikdə olması, Azərbaycanın ora üzv olmasından qarşına almalıdır və yaxud bunu, belə deyək, təbii ki, bu ziddiyyətli bir məsələdir. Ancaq mənə elə gəlir ki, bir qlobal proses olaraq, yəqin ki, Ermənistan da bu, belə deyək ki, MHT-yə qəbul olunacaq. Azər müəllim, sonda bir sual vermək istəyərdim. Ümumiyyətlə, siz deməli, bizim həm çox tərəfli qrupun üzvüsünüz, həm də orada təbii ki, hesabatın hazırlanmasında, eyni zamanda qeyri-vətəndaş cəmiyyətinin mövqeyinin səsləndirilməsində, hesabata rəyin hazırlanmasında əsas şəxs kimi, aparıcı şəxs kimi iştirak edirsiniz. Ümumiyyətlə, belə deyim də, necədir vəziyyət? Yəni, çox tərəfli qrupda bizim həmin o MHT prosesində hesabatlıq gedir. Vətəndaş cəmiyyətinin vəziyyəti ilə bağlı dediniz və eyni zamanda paralel burada hesabatlıq məsələsi. Ümumiyyətlə, orada vəziyyət necədir yəni? Valla, çox tərəfli qrupda belə deyək, ciddi müzakirələr gedir və təbii ki, vətəndaş cəmiyyətinin də təklifləri hər zaman diqqətdə saxlanılır. Təbii ki, bu bir üç tərəfli prosesdir, konsensus məsələsidir. Ayrı-ayrı məsələlər müzakirə zamanı konsensusa gəlməliyik. Çünki tərəflərin hərənin bir səsi var, bir tərəf olaraq. Məsələn, hesabatın hazırlanması mərhələsində o hesabatın təkmilləşdirilməsi ilə bağlı demək olar, bizim bütün təkliflərimiz müzakirə olunur və çalışılır ki, onlar əldə olunsun. Ancaq hətta əldə olunmasa belə, biz hesabata rəy zamanı bütün o çatışmazlıqları yazırıq, təzədən müzakirəyə çıxarırıq və indi də 2014-cü ilin hesabatı artıq bilirik ki, bizim rəyimiz hazırlanıb, təqdim olunubdur və ilkin müzakirələr onu göstərir ki, yəqin yaxın vaxtlarda biz onu çox tərəfli qrupda müzakirə eləyəcəyik. Prosesin ilkin gedişi onu göstərir, bizim qaldırdığımız bəzi bir sıra məsələlərin artıq qəbul olmuş hesabatı təkmilləşdirilməsinə ehtiyac var və yəqin bu istiqamətdə addımlar atılacaq. Azər müəllim, əgər erkən deyilsə,
Demək olar mı, əsas çatışmazlıqlar nədədir? Yəni, daha çox siz tövsiyələri və ya çatışmazlıqlar nədə qeyd eləmişsiniz? Təbii ki, bu ilki hesabat ötən ilkinə baxanda, yəni əslində qalsa ötən ilki standarta uyğun baxanda daha əlavə məlumatlarla, tamamlanmış məlumatlara malikdir. Lakin bizim daha çox iradlarımız dizaynla bağlıdır. O məlumatların yerləşdirilməsi və təqdim olunmasına bağlıdır. Hansı ki, məlumat çoxdur, lakin onun dili, onun təqdim olunma forması onu başa düşünə bilə bilmir. Yəni, oxunaqlılığını təmin eləmir, bəli. Yəni, hətta bu baxımdan biz təqdim eləmişik ki, o məlumat, hesabatın kontekstual məlumatlar hissəsi auditor tərəfindən hazırlanmasın. Onun üçün xüsusi bir işçi qrup yaradaq ki, o məlumatlar daha asan başa düşülən formada təqdim etmək imkanı olsun. Ancaq tutuşdurulma hissəsi auditor tərəfindən həyata keçirilsin. Yəni, əsasən, ya informasiya məhdudluğu problemi var, biz qeyd eləmiş ki, hansı informasiyalar çatmır, ya da onun düzgün olmayan dizaynının qurulması var. Mən sizə yeri gəlmişkən qeyd eləyək ki, artıq növbəti ildən məhz yeni standartın yeni variantı üzrə belə deyək ki, hesabatlar hazırlanacaq və burada həmin o tələblər daha sistemli, daha belə deyək ki, yaxşı formada təqdim olunub, hansı ki bizim də rəyimizdə və ya digər formada əks tapırdı. Və bu baxımdan ümid edirik ki, 2015-ci ilin MHT hesabatı biz daha yaxşı təqdim olmuş, belə deyək, daha sambalı formada təqdim edə biləcəyik. Azər müəllim, çox sağ olun. Təşəkkür edirəm dəvətimizi qəbul etdiyinizə görə. Sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Hörmətli tamaşaçılar, növbəti verilişimiz sona çatdı. Bir daha xatırladım, bugün sizinlə mədən hasilatına şəffaflıq təşəbbüsü ilə bağlı müzakirə apardıq. Studiyamızın qonağı bir daha xatırladıram ki, İqtisadi Təşəbbüslərə Yardım Mərkəzinin sədri, MSŞT Koalisiyasının şura üzvü və çoxtərəfli qrupun üzvü, iqtisadçı ekspert Azər Mehdiyevdir. Sağ olun, növbəti verilişdə görüşənədək.